Xoş gördük yenidən dəyərli izləyicilər. Çoxdan da video çəkilişlər etmirdik. Biraz başımız işlərlə qarışıq idi. Bayrama görə, Novruz bayramına görə yeri gəlmişkən hər kəsin Novruz bayramını təbrik edirik. Bu günləri sizlərlə belə bir video paylaşmaq istəyirəm. İkinci siz də həmin problemlə üzləşməyəsiniz. Deməli, dünənləri axşam bizə belə bir avtomobil müraciət etdi. Gördüyünüz kimi avtomobil artıq gətiriblər. Avtomobil Mercedes markalı 219 adır. Deməli, avtomobilin sahibi gəldi. Ağsaqqal bir daydaydı. Dedi ki, avtomobili axşamdan saxlamışdım, səhər saxlayanda işə düşmədi. Zamıqı açarkən ventilator, mühərrikin ventilatoru, gördüyünüz bu ventilator tam sürətlə daim işləməyə başladı. Avtomobildə starter reaksiya vermir, ventilator pastayan işləyir, avtomobil işə düşmürdü. Axşam olduğuna görə avtomobili bu günlər gətirdilər. Biz artıq dərdini tapmışıq, düzəltmişik və sizə təfərrüatı ilə göstərəcəm ki, burada nasazlıq nə idi, problem nə idi ki, siz də bundan belə bir şeylə üzləşməyəsiniz. Əgər Allah eləməmiş, sizdə də belə bir problem yaransa, qətiyyən özünüz toxunmayasınız ki, bu problem sizdə də, sizin avtomobilinizdə də yaşanmasın. Öncə kompüterə saldıq həmin avtomobili, bu avtomobili kompüterə saldıq. Gördük ki, kompüterlə əlaqə yoxdur, sonra burada gördüyünüz kimi avtomobilin sol tərəfində, yəni avtomobilin qabaq tərəfindən də ona sol tərəfində burada belə bir krişka var. Krişkanı açdıq, burada avtomobilin beyni var. Beyni çıxadanda gördük ki, belə bir pis qoxu gəlirdi. Hətta gördüyünüz kimi beyin yanıbdır. Diqqətlə fikir verin. Bu ayaqları da mən sizə göstərəcəm. Bunlar nəyindir, nəyindir? İndi sizdə kompüterdə mən hamısını açıqlamasıyla göstərəcəm ki, biləsiniz. Əgər özünüz cəhdəsi olsanız, yəni zamka, beyin özünüz dəyişəsi olsanız, zamkan yəni tapası olsanız, yəni ki, baxın ki, nəyi necə yoxlamaq lazımdır. Gördüyünüz kimi beyin yanıbdır. Bunu beyin ustasının yanına yolladıq. Beyin ustası dedi ki, bu artıq əmələ gələsi deyil. Öncədən deyim ki, burada nasazlıq problemi nə olubdur? Mən beyni, artıq köhnə beyni çıxartdıq. Yeni beyni avtomobilin sahibi apardı. Bunu da necə etdilər deyim sizə. Burada arxa tərəfində mən indi dəqiq bilməsəm də burada çip var. Hansı ki, haçarın proqramı bura yazılır. Bunlardan hansı da biridir. Mən beyin ustası olmadığına görə bilmirəm dəqiq hansıdır. Deməli, bu köhnə beyində aparmışdı və gördüyünüz kimi mən artıq yerləşdirmişəm. Yeni beyin burada artıq buradadır. Avtomobil işə düşür, xodlanır. Və həmən köhnə beynin bu beynin çipini bura yazmışdı. Yazıblar, artıq hazırdır. Burada problem nə yaranmışdı? Deməli, avtomobilin sahibinin dediyinə görə üst krişkanı açıb, bilməm, hansısa da ustanın telefon zəngi ilə ki, nə ola bilər? Burada gördüyünüz kimi pedoxanin teli var, qoruyucu var. Bu 15-likdir. Mən bura çox nazik 5 amperlik sim dolamışam yoxlamaq üçün. Yəni, təhlükəsizliyi əmin etmək üçün sim dolamışam. 1 amperlik çıxarıb sizə göstərə bilərəm o simi. Çox nazik tük kimi, qıl kimi nazik bir simdir. Yəni, mən həmişə belə yoxlayıram bunu, qoruyucu qoymuram, çünki qoruyucu atmaya bilər, yanmaya bilər, əgər zamkani olsa. Deməli, indi artıq mən bura yeni pedoxanin qoyacam, yəni neçə amperdir onu yerinə qoyacam, bu hələ ki qalsın qıraqda. Deməli, burada problem nə olubdur? Götürüb burada pedoxanin yanıb, zamkani olubdur mühərrikdə, harasa da şunlardan bir zamkani olubdur, zamkani da sizə göstərəcəm. Deməli, götürüb pedoxanantiyə biraz qalın qoyublar, o zamkani orada bərpa olmamış pedoxanantiyə dəyişiblər və vurub beyni yandırıblar. Nəticədə, harasa 354 manat avtomobilin sahibi ziyanə düşdü. Siz isə, sizə bu videonu çəkib göstərmək məqsədim odur ki, yəni belə hallarda qətiyyən özünüz əlinizi vurmayasınız. Çünki əgər zamkani varsa da bu qoruyucu ona görə atır. Qoruyucu boş-boşuna ata bilməz. Yəni, harasa zamkaniya varsa da, qısa qapanma varsa da, mütləq qoruyucu burada atmalıdır. Ümumiyyətlə, bu CDI motorlarda, bunu gördüyünüz kimi CDI motordur, mən sizə öncədən demədim bunu. CDI motorlarda isə burada ən çox beyni yanma səbəbi, gördüyünüz kimi burada turbodan çıxan datçik var, hava axınını ölçən. Bu datçik map sensor gedir. Yəni bu map sensorlar burada 2 dənə var. Biri də buradadır.
gördüğünüz kimi. Biri buradadır, biri isə buradadır. Bu map sensorları zamkani edəndə vurub beyni yandıra bilər, ya qoruyucu ata bilər. Yəni həmən yoxlamaq lazımdır şnurların zamkaniyasını. Gördüyünüz kimi mən hətta burada da plus pitaniya gəlir. Gördüyünüz kimi vasitəxəmərin şnurudur. Görün burada necə səliqəsiz bir iş görüblər. Bilmirəm, bizdən əvvəl hansısa usta bunu işləyib. Burada deməli kontaklar sınıb, qırılıb. Götürüb burada şnurları calayıblar bura. Nə ediblər? Bunların hamısını biz səliqəli düzəldəcəyik. Biz zamkaniyanı harada tapdı? Görün burada nə? Bir işdə ki, nə olan şeydir ki, bunu yəqin ki, qiyməti olar, nə bilim, ölxanada alsaz lap 10 manat olsun. 10 manata görə 450 manat ziyana düşməyə dəyərmi, yoxsa yoxmu, bilmirəm. Bunu özünüz qərar verərsiniz. Hansı ki, beyindən gəlir birbaşa, qoruyucun, deməli, qoruyucudan tok gedir, zamok açan kimi gedir beyinə, beyindən çıxış gəlir bura. Bu hansı ki, reykanın datçikidir, CDI-larda. Görün burada nə işlər görüblər, baxın. Bilmirəm, şurupla, nə iləsə bura bağlıblar, bir təhər durum. Bu şnurun üstü isə açıq idi. Mən dəqiq əmin olmaq üçün şnuru üstünə skoç bağlamışlar, baxdım. Burada zamkaniya aşkar etdim. Bilmirəm, indi videoda görsənəcək, görsənməyəcək. Baxın. Görürsünüz, burada zamkaniya olubdur. Yəni ki, qısa qapanma olubdur. Şnurun ucu əriyib. Və dərhal... Və burada bu hissəyə baxdım. Yəni ki, bu hara dəyə bilər. Gördüyünüz kimi burada, indi siz görməsəniz də, yəni çox melki bir yerdir. Yəni ki, bu şnur bura dəyib, qoruyucu atıb və dəyərkən birləşir qalıb orada. Burada birləşir qalıbdır bu və avtomobilin sahibi bunun üstü örtülü olduğundan bilməyib. Götürüb hasılı ustanın günahlandırmaq olmaz, usta deyib qoruyucunu dəyişir. Götürüb bunlar qoruyucunu 7 yarım əvəzinə götürüb ora həmən pedoxrantelin yerinə qoruyucunun yerinə götürüb 20 amper sarıblar. 20 amperdə artıq yana bilməyibdir, beyni yandırıbdır. Biz artıq bunların hamısını dəyişmişik, indi bu şnurları, provadaları bərpa edəcəyik, düzəldəcəyik ki, hamısı heç hələ dəyməsin, zamkan eləməsin. Düzdür, bu ştəkir yoxdur, avtomobilin sahibidir ki, ehtiyac çoxdur, qalsın, sonra mən taparam, hələ ki, mənim imkanı yoxdur, almağa bilmirəm. İndi onun öz günahı, öz işidir, amma hara ki, dəyən yerlər var, dəymə ehtimalı var, zamkan eləmə ehtimalı var, biz onların hamısını dəyişib yoxlayacaq. Bunların hamısını sizə göstərirəm ki, yəni belə bir hallarda mütləq zamkaniya var, qoruyucu atıbsa da heç vaxt qoruyucunu özünüz dəyişə bilərsiniz. Qoruyucunu götürüb, məsəl üçün 7 amper isə 7 amper qoya bilərsiniz. Kateqoriski ora götürüb 7-nin əvəzində 15 qoymayın ki, işləyəcəkdir. O, hamısının özünün çəkisi var, hamısının özünün müqavimət qarşılığı var. Müqavimət qarşılığı artıq olsa, əgər zamkaniya qısa qapanma olsa, vurub qoruyucu yanmayacaqdır, vurub qabandakı elektron hissəni vurub sıradan çıxartmalıdır, mütləq. Belə şeylər eləməyin. İndi gəlin görək, əgər özünüz düzəldəsi olsa, bu zamkaniyanı deyək ki, burada deyil, başqa bir yerdədir, bunu necə axtarmalısınız, necə baxmalısınız, indi mən sizə kompüterdə göstərəcəm həmin hissəni. Öncəki videolarımızda da sizə başa salmışdım Avtodata proqramını. Burada Avtodata proqramında gördüyünüz kimi beyindir, bu qırmızı işarələnmiş yer və mışla burada hərəkət etdirərkən sağ tərəfdə böyüdülmüş şəkildə göstərilir. Deməli, burada mən axtardım. Yəni, mən sizə tam aydınlığınla başa salmayacağım, çünki videomuz uzun olacaq. Ona görə də sadəcə olaraq başa salıram. Burada girirsiniz, hansı ki, beyində o yanan hissə var, oradan gələn ayaqları nömrəsinə baxırsınız. Burada gördüyünüz kimi nömrələr göstərir. Mən baxdım, gördüm ki, burada deməli, 13-cü ayağa, beynin 13-cü ayağına zamokdan tok gəlir. Deməli, bax, yaxından görsədim sizə bir hissəsini. Deməli, gördünüz kimi burada bu hissəyə, belə bu tərəfə gətirəndə burada 13. 13-cü ayağa diqqətlə fikir verin, birbaşa zamokdan tok gəlir, 15. Fikir verin, 15, hansı ki, gəlir oradan beynə girir. Həmən hissə bizdə zamkan eləmişdi. Deməli, bu nədir? Bu o deməkdir ki, zamok açarkən tok gəlir beynə və qoruyucu atır.
qabağında qısa qapanma var. Yəni bu gördüyünüz bu datçiklər, bax burada kvadrat gördüyünüz hansı Y12, YG6-3, məsəl üçün Y102, B26, bunların hamısı sensorlardır. Bunların hamısına bir müsbət, bir mənfi, bir upravleniyə, bəzilərində isə fərqli olur. Deməli, burada hansısa da qısa qapanma olsa, mütləq qoruyucu atmalıdır. O qoruyucu, qoruyucunun yerinə bayaq dediyim kimi başqa qoruyucu qoysaz, o mütləq orada qoruyucu yanmayacaq və sizin vurub avtomobilin beynini sıradan çıxadacaqdır. Belə şeylərə, belə hallara yol verməyin. Mütləq qoruyucu yanarsa da, başqa qoruyucu qoyduq, yenə də yan. Yəni ki, burada olan bu sensorların hansı da zamkani etsə, mütləq qoruyucu yanmalıdır. Qoruyucu yanarsa da, həmən qoruyucunu başqası ilə əvəz etsəz, eyni amperdə olmalıdır. Başqası ilə əvəz etsə, məsələn, 7 amper oldu, 15 amper qoysaz, 20 amper qoysaz, o zamkani yerində varsa da, həmən qoruyucu atmayacaq və vurub beyni, gördünüz bu beynin hansı da bir hissəsini, zamkani eləyən hissəsini vurub yandıracaqdır. Mən bu zamkaniyə bu formada tapdım. Sizə də sadəcə olaraq, qısa olaraq başa saldım. Gidib özünüz proqramı yükləyib maraqlana bilərsiniz, kimə lazım olsa. Gördüyünüz kimi burada pedofranzil taxtıq yerinə 15 amperlikdir. Gördüyünüz kimi göy rəngdə, deməli 15 amperdir. Pedofranzil taxmışıq yerinə, hər şey yığmışıq. İndi bunun üst kriskasını bağlayacaq. Bir də sizə nəyə görsədim? Gördüyünüz kimi burada videonun önünə baxsaz, görərdiniz ki, burada şunurlar nə bərbat gündə idi. Hamısını səliqəli paykaladıq və termoklei ilə, izolentla yox, termoklei ilə hamısını səliqəli etdik ki, yəni izolent bağlayanda bura çox dolanmaq lazım olur, səliqəsiz olur. Və xamutla bağladıq ki, burada sirkələnib zamkan etməsin və burada videonun önünə baxsaq, burada şurupla bağlanmışdı. Yəni ki, burada şurupla bağlanmışdı. Bunların hamısını çıxartdıq, səliqəli payka etdik. Gördüyünüz kimi, hər bir işi belə səliqəli görmək lazımdır. Diqqətli olun ki, yenidən problem yaranmasın, heçə bax işi görəndə ərinməyin. Gördüyünüz kimi ştekeri burada səliqəli paykaladıq, yeni şurla əvəz etdik, artıq ştekeri almağa ehtiyac yoxdur. Biz indi üstünü bağlayacaq bunların hamısının, mühəriki işə çalacaq, sizə göstərəcək ki, necə işləyir. Yəni ki, burada başqa bir problem yoxdur və bunda nə görə deyirəm ki, işə çalacaq, çünki bəzən sual verirlər ki, nəticə nə oldu, nəticəni indi sizə göstərəcəm yəni. Gördüyünüz kimi, əziz izləyicilər, nəticə də budur. Nəticə istəyənlər üçün avtomobil işləyir, heç bir problem yoxdur. Bugünkü videomuz bu qədər. Diqqətinizə görə çox sağ olun, kanalımıza abunə olun. Videolarımızı bəyənin, əgər sualınız varsa da çəkinməyin, videonun altından suallarınızı verə bilərsiniz. Biz sizə mütləq cavab verəcəyik.